Salam, hər vaxtınız xeyir olsun, yaradıcı, istedadlı, kreativ, bacarıqlı gənclər. Hər biriniz ekranlara yaxın əyləşin, çünki mayk başladı. Bəli, bugünkü mayki məhz mənim təqdimatımda izləyəcəksiniz. Amma görürsünüz, mən bugün stüdyada tək deyiləm. Bəy və gəlin cütlüklərimiz də var burada. Təbii ki, bu bir zarafatdır. Bunlar hamısı əl işləridir. Çox gözəl, kreativ bir əsərlərdir və bunun kimə məxsus olduğunu isə birazdan biləcəksiniz. Elə o xanımı çox gözətmək istəmirəm, elə isə onu dəvət eləyim. Toxucu xanım Aygün, buyurun. Salam, xoş gəlmişsin Aygün stüdyamıza. Necəsən? Sağ olun, yaxşıyam. Aha, necəsiz? Biz də yaxşı, mən də yaxşıyam təbii ki. Aygün, səni gəl gənclərimizə daha geniş tanıdaq. Özünü təqdim eləyərdim. Mən Aygün, 22 yaşım var. Pedagoji kolleci bitirmişəm, ibtidai təhsil. Boş vaxtlarımda bu işlərlə məşğulam. Aha, hal-hazırda öz ixtisasın üzrə davam etdirirsən, yoxsa? Xeyr, bu il hazırlaşıram imtahana. Keçən il bitirmişəm. Bu il hazırlaşıram inşallah yayda. Məlmə kimiyyə fəlifəsini. Aha, uğurlar sənə. Sağ olun. Gələk sənin əl işlərinə, bu gözəl əl işlərinə gələk. Neçə vaxtı bax bu toxuculuqla məşğulsan? Haradan səndə belə bir istedadı özündə gördüm? Dəqiq vaxtı bilmirəm, amma çox da məşğulam. Əvvəl geyimlərdən başladım, sadəcə toxucu, daha sonra tikməyə başladım, nənəm bizdə qalandan sonra öyrətdi mənə. Demək, nənəmdən öyrənmişsən. Bəli, tikişləri, bəzək verməkləri, o vaxtın qədim nənələrindən pərdələrə. Nələrimiz çox sevirdi toxumağı. Onlardan öyrənmişəm, amma toxumağı anamdan öyrənmişəm. Amma kuklalar toxumaq sadəcə birdən istək yarandı. İlk kuklam oldu. Bax, mənim maraqlıdır, bunları necə, sən haradan çəkirsən bunları, mən bunu göstərmək istəyədim xüsusilə. Bu bizim əməkdaşımız olan, Nailəyə olan bir hədiyədir, Ramizlə yollaşıcı olan bir hədiyədir. Çox oxşadmısan. Bunları necə, şəkilə baxıb çəkirsən, hansı hissələri necə toxuyursan, o maraqlıdır mənə, çünki çətin olur məncə bunları. Təbii olur, hər işdə çətinliyi var, amma göndərmişdi şəkillərini, sadəcə mümkün qədərini oxşatmağa çalışıram. Üz dizgilər, yəni burun, dudaq, çəni. Mən deyim ki, Ramiz sənə çox oxşuyur, çox oxşadıb. Nailə bənziyib, amma Ramiz daha, necə deyək, əksini, tam əksini çəkmişsən buradan. Bu nə qədər vaxtını alır, bax bu əsəri çəkmək, yaratmaq? Dayanmadan işləsən 3 gün, amma 3 gün, hətta belə ara verə-verə işləsən 1 həftə maksimum. Aygün, sən mənim maraqlıdır bunu qoyaq bura yerinə. Sənin rəssamlıq qabiliyyətin var ki, bax belə işlərə toxucu, yəni toxuyursan sonra. Özümdən nə isə yaradıb çəkmək yox, baxıb çəkmək məndə var. Yəni çünki məncə ən azından fantaziya rəssamlıq qabiliyyəti olmalıdır, onu eskiz üzərində. Yəni müəllimlərim deyir, ən çox göz yaddaşı var məndə. Yəni baxıb yadında saxlamaq elə bir şey, amma özümdən çəkim və yaxud da nə seyim yox. Aha, bir yaxşı, bax, burada uşaqlara aid olan əl işlərini görürəm, bax, belə balaca ayqqabılardır. Bunları özün üçün edirsən, yoxsa hamısı sifarişlər olur? Yox, sifarişlərdir. Aha, sifarişlərdir hamısı? Aha, hamısı sifarişdir. İnşallah, yəni belə gəlin bəyləri fikirləşəm, davam elətdirim. Aha, sən burada bir ailə komplekti qurmuşsan, uşaqdan tutmuş gəlin bəyəcən hər biri var burada. Bəs, yaxşı, mənə maraqlıdır, bunlar, yəqin tək mənə yox, amma maraqlıdır, bunların maddiyə, yəni qiyməti nə qədə olur ki, yəni sifarişlərin qiyməti? Qiyməti ölçüdən asılıdır, yəni hər santiyə görə ölçmüşəm, santimetrə görə, 15 santimetrliklər 15 manat, cütlüklər. Böyüklər isə 25 santı, hətta 30-lar 25-30 manata. Aha, bu sənin əməyin qarşılığını verir, yoxsa yox? Çünki xırda işdir, mən bilirəm, çətin işdir. Yəni, deyim, sırf pula görə yox, sadəcə sevgiyi də edirəm bunu. Alınanda özümə də xoş gəlir. Nəyəsə bənzədib, kimsə sevindirmək mənə də xoşdur, amma olur, buna da şükür. Aha, yaxşı, bəs Aygün, olub ki, sən hazırlamısan, amma razı qalmasın həmin adam bu işdən. Yox, indiyənəcən, yəni təzəlikcən gəlin bəyləri başlamışam, bir haradasa 6 gəlin bəy eləmişəm və qız toyu üçün qız gəlin bəy eləmişəm, xana yaxdı bir dənə, əldə deyil hayf ki, vermişəm onları. Birdən haradan ağla gəldi ki, məhz bu ailə komplektini qurasan, uşaqlar? Özüm üçün elədim, yəni özüm və nişanlım üçün ilk dəfə onları elədim, sadəcə hədiyə vermək üçün elədim. Və bundan sonra gördün ki, bundan sonra gördüm, nəsə şəkilə baxıb oxşatmışam, cəhd göstərdim. Onları sırf sapdan eləmişdim, amma bura təbii saçlar da qatmışam. Yaxşı, o papaqlar da var, çox maraqlı əl işlərim var. Onlar da sifarişlə onunla hazırlanandı. Aha, çox maraqlıdır məncə. Mən burada daha bir göstərmək istəyərdim. Bax, bu ən çox mənim xoşuma gələndi. İnşallah mən də nə baxsa belə bir şey sifariş verəcəm. Baxardı gənclərimiz.
balaca uşağın. Bu neçə aylı uşağa təqribən o? 4-5 aylı uşağı görəndə. Ən çoxsa bunun o balaca ayaqqabıları deyirlər, onları xoşuma gəldi. Bunları da qoyaq yerinə. Mən burada at rəsmi görürəm. Bax, bu toxuma nə qədər vaxta müddətə başa gəlib? O 6-7 aya. 6-7 aya. Bunu bu qədər səbrin çatıb, yəni bunu eləmi? Tam hamısı dolub, yəni sırf silueti deyil, hamısı dolub deyə, hə. Çox maraqlı alınıb. Uzun müddət alınıb. Aha, bu yəqin özün üçün hazırlamışsan, yoxsa? Aha, özüm üçün. Özüm üçün. Bəs necə olur, bu qədər 6 aya çəkirsən və yaxud da bir neçə müddətə çəkirsən, daha sonra onu satmağa necə əlin gəlir? Nə bilim, istəyə olanda, çox istəyə olanda satılır, amma çoxsunda əziyyət hansı ki, çox olub, onlar sata bilmirəm. Bax, burada bir ayıcıq mənim diqqətimi çəkdi. Bu, yəqin hamımızın tanıdığı məşhur gülüş ustası Mr. Bean-in Atkinsonun vermiş qasıdır. Bundan, onda düzdür, biraz böyük variantidir. Çox maraqlıdır. Yaxşı, belə deyim, sənin özüvə ən doğma olan, toxuduğun əl şansıdır. Özümünki. Özünün şansıydı? İlk işim. Gətirməm sana onu bura. Yox. Agün, sənə sonunda təşəkkür edəm ki, stüdyamıza gəldin. Bax, bu gözəl əl işlərlə bizi tanış elədin. İnşallah nə vaxtsa sərgin olar və biz də MAK kollektiv olaraq gəlib bu sərgini işıqlandıraraq. Təşəkkürlər sənə. Sağ olun. Bəli, bax, bu nağara ifadəsi ilə dinamika ilə zəngin olacaq verilişimizin ikinci hissəsi start götürmüş oldu artıq. Uşaqlar, sizə təşəkkür edirəm, sonda sizdən daha bir ifa alacaq. Xatırladım ki, bu nağara ifadəsi Şuşa Ritim qrupuna məxsus idi və onlarla gənclərimizlə söhbət etmək üçün mən bura onların müəllimini dəvət etmək istəyərdim. Beləliklə, qarşılayaq Şuşa Ritim qrupunun bədii rəhbəri Babayev Heybət. Buyurun, Heybət müəllim. Salam, xoş gəlmişsiniz hər birinizi stüdyamıza bir daha. Heybət müəllim, icazənizlə mən sizin tələbələrinizlə tanışlığa başlayayım, daha sonra sizlə söhbəti davam edəcəyik. Buyur. Sağ-sağda Fərd, iki dişi nağarı ilə məşğul olam. Özüm həvəs yarandığı üçün bu sənətə gəlmişim. Aha, davam etdirmək istəyirsən, yoxsa yox? Bəli. Bəli. Zadardır mikrofonu, zəhmət olmasa. Buyur. Əvvəla salam deyirəm hamını, Alışov Elvin. Mən nağaranı çox sevdiyimdən, 12 yaşımdan həvəsim var da nağaraya. Məhz nağaranı sevirsən, yoxsa tək ümumi musiqini? Yox, nağaranı. Ayrıca xüsusi nağaraya həvəsim var. Aha, Allah yaxşı. Növbəti gəncimizə mikrofonu verərdik. Nağıyev Emil, 5 ildir ki, nağaraya həvəsim var. Davam etdirmək istəyindəyəm. Aha, yəqin gələcədə yəni peşəkar musiqisi kimi yetişmək istəyirsən. Bəli. Aha. Növbəti yeni yetmək. Mən Nəsibə Polat, nağaranı 5 ildir ifa edirəm. Bəs hardan həvəs yandı səndə? Evdən dedilər yoxsa? Yox, özümdə həvəs oldu. Özündən həvəs var idi. Yəqin ritimləri çox sevirsən. Mən Mətli Məhəmməd, 4 il ki, nağara ilə məşğul oluram. Nağaraya sevdiyim üçün bu nağara sənətimi seçdim. Harada bəs oxuyursan? Şuşa qəsəbəsində. Şuşa qəsəbəsində. Kərimzadə Ayxan, 4 ildir ki, bu nağara sənətinə məşğul olam, davam da etdirəcəm. Görürəm ki, hər birinizin yeni yetməsiniz və hər birinizin uşaqlıqdan nağaraya böyük həvəsi var. Heybət mənim yanında əyləşən digər tələbə, mikrofon var orada. Quliyev Toğrul, 9 yaşından bən nağara ilə məşğul oluram, böyük həvəsim var. Vaq yaxşı və sonuncu nağara ifaçımız. Qariyev Nicad, 12 yaşımdan nağara ilə məşğulam, mənim həvəslərim böyükdür, inşallah planlarımız var. Davam etməyəcəksən yəni. İnşallah. Heybət müəllim, belə bir sual vermək istəyərdim ki, burada məhz şuşalı gəncləri bir ara yığmışsınız, yoxsa necə? Bəli, şuşalarıdır. Hamısı şuşalı gənclər? Bəli. Deməli, Ramanada Malıbəyli kənd musiqi məktəbidir. Şuşanın Malıbəyli kəndinin. Demək, bu uşaqlar hamısı, demək olar ki, əksər Şuşa uşaqlardır. Şuşa Qarabağımızın musiqi bir şey sayılır. Bəli. Tək nağaralı yerimizdir, bəli. Necə deyərlər, çox həvəslə, çox ürəklə, yəni necə deyərlər, bu balalarla məşğulam. Özüm, yəni uşaqlıqdan özüm necə gəlmişəm sənətə, öz uşaqlıqla gəldiyim sənəti bunlar üçün də söhbət edirəm. Necə gəlmişəm, mən piyaner evlərindən, piyaner evində domperi, yəni o vaxtı, cüzələr ansamblından başlamışam. Əşhur cüzələr ansamblından. Ta profesional sənətə gəlmişəm, filarmoniyada işləmişəm.
İndi mən bunların daş keçən vaxtı da öz uşaqlığım necə keçib, özüm necə öyrənmişəm, necə güzgü qarşısında çalmışam, necə sonra rəqsdə çalanda babalaca olmuşam, utanmışam, yorulmuşam, hətta rəqs çalamaqdım uşaqlar üçün mən yorulub ağlanmışam, sonra öz-özümə söz vermişəm, yox, mən yorulmamalıyım, güzgün qabanı, həmin bunlara da özünə öyrədirəm. İndi şükürallah, indi birazdan inşallah özləri bunlar ifa eləyəndə də görərsiniz. Əvvəldə artıq ifalarını gördük. Elə çıxış onda heybət mənim, bax, Şuşa ritm qrupu adlanır və burada digər bölgələrimizdən olan gənclərə bu ritm qrupunda yeri olmur, hə? Elə... Yox, olur, nə üçün? Bizdə uşaq var məndə ki, Ağdamlıdır. Sonra uşaq var, ola bilər, İsmailli tərəfdəndir. Bilirsiniz, onlar orada yaxında olurlar. Biz deyə bilmərik ki, sizi qəbul eləmirik. Mən istəyərdim, bax, bu yeni yetmələrin, sizin tələbələrinizin sizin haqqda olan fikirlərini alım. Necədir müəlliniz? Bax, sözünə qulaq asmayanda və yaxud dərsi yerinə yetirməyəndə necə cəzalandırır sizi? Demək istəyərdim ki, belə pis müəllim deyil, Allah canını sağ eləsin. Kiminsə fikirləri var, buyurun. Bax. Siz fikirlərinizi deyin. Ümumiyyətlə, mikrofonu zadardınız həmin, dərsə gecikəndə və yaxud da yerinə yetirməyəndə, səhv ifa eləyəndə hansı cəza üsullarını istifadə edilməyib sənə qarşı? Cəza tətbiq eləmir, təbii ki, tənbih eləyir, niyə öyrənməmsən deyə, amma çox gözəl müəllimdir. Allah canı sağ eləsin, çox gözəl. Uşaqlar qorxmayın, biz dərsdə deyilik, müəllim sizə heç nə eləməyəcək çəklişdəyi, sadəcə fikirlərinizi bilmək istəyirdim. Sərpiz tanışındır. Görürəm ki, belə, Heybət müəllim, yəqin ki, heç bir problemlər olmur aranızda, yəni yaşanmır, hamısı öz dərsini laqincə yerinə yetirir. Heç biz danışmadıq bu qrupun, ritm qrupunun təsis edilməsindən, hansı məqsədlərlə bu Şuşa ritm qrupunu təsis etdiniz? Və neçə ildir artıq bədii rəhbər kimi fəaliyyət göstərir? Mən demək, bu məktəbdə bir 6 ildir bu məktəb olaraq. Yəni, o uşaqlarla, belə deyim də, mən işləyirəm, gözəl müdürümüz var. Mən buradan efir vasitəsini Gülşən müəlliməyə minnətdarım. Salam göndəririm. Əslən, bəli, salam göndəririm. Əslən, uşaqlıdırlar, yəni, bütün müəllimlərimiz deyə, mən çox razıyam o məktəbdən. Və mən oraya gələndən, yəni, bu uşaqları ki, görürdüm, bizdə məktəbə girən kimi, uşağın orada çox gözəl şəkilləri var. Mən neçə ilim ondan qabaq gözəl bir Şuşa kompozisiyası düzəlmişdim, musiqi ilə. Yəni, böyük bir alqışa səbəb oldu, yəni ki, başqa bir proqram idi. Özəlliyi nə deyidi ki? Özəlliyi nə deyidi, bir dəqiq deyim ki, demək, bunlar o kompozisiyanın birincisi zaldan səhnəyə gəlirdilər, çala-çala. Və musiqi ilə, o Rauf Hacıyevin Azərbaycan musiqin təsiri böyüdür. Bəli, o demək, musiqi altında və bunlar çala-çala səhnəyə gəlirdilər, sonra arada musiqi yanır, mən orada ritimlər vermişdim. Və o ritimlərin içərisində mən onlara elə bir ölçü vermişdim ki, o demək, Şuşa heyzası ilə elə bir ki, bölünür. Ram, dumpam, dam, dumpam. Yəni, ram, dumpam, dam, Şuşa. Mən bunu özüm oturub fikirləşəm, neyim? Bəli, Şuşa. Və onlar o musiqisiz onu ritmi çalırdılar, ritmi çalırdılar. Həmən ritmi mən ölçünü ayaqda, ayaqla eləyirdim. Mən ona görə ağzımda oxudum onu. Ayaqlarında eləyirdilər o ritmi və əllərini belə sağ tərəfə eləməyənə Şuşa hamısı bir yerdə qışqırırdı. Ram, dumpam, ram, dumpam. Bəli, bir şey dam, Şuşa. Biz kompozisiyadan söhbət açdıq. Mənə maraqlıdır, bəs nağara bizim milli alətdir və burada milli musiqilər ifa olunur. Hər hansı bir xarici musiqi ilə nağaranın sintez eləməyə cəhd eləmişsiniz qrup olaraq? Hər hansı... Xarici musiqini bizim milli musiqi ilə... Biz bu illəri inşallah hələ bizim müdürümüzlə, Gülşən müəllimi ilə o barədə elə söhbət eləmişdik. Bəli, bu il bir fikrimiz var ki, bizim həmişə sonda, yəni may ayında yekun konsertimiz olur. Böyük bir tədbirimiz olur. Biz hər ildə orada yeni-yeni nömrələrlə çıxış edirik. Elə neçə gün bundan var, elə biz müdürümüzlə o barədə söhbət edirdik ki, belə bir, nəsə, o dediyiniz kimi, xarici musiqi ilə sonra caz... İstilində olan musiqi ilə, yəni ki, biz nağaranı sintez eləyib, var, elə bir fikrimiz var. Hələ mələmək üçün azı fikrimiz var. Fikrimiz var, uğurlar hazırlıq sizə. Mən sizə yeniyyətlərimizə sual vermək istəyərdim ki, bax, nağara böyük alətdir və qolda güc tələb eləyir ki, onu dayanmadan ifa eləyəsən də. Siz necə yorulmursunuz, bax, bu ifadan? Xeyr. Yorulmursan. Xeyr. Yəni, əllərin ağrımır və belə deyirdi, tam sərbəst şəkildə neçə dəqiqə lazımsa ifa eləyə bilərsən. Bəli. Niyə sənə ünvanlıdır mikrofonu bilmiyorum, digər yeniyyətlərimiz də bu cavab edəmişsin? Təbii ki, aşağı siniflərdə yorulmaq zəlardır, yuxarı gəldiksə tam sikərdə qaldı. 5-ci ildə qutarıq məktəbi,
Hə, qutar. Buyurun, sizin fikriniz var. Məşqdən asılı da hər şey. Məşq edəcəksən, insan inkişaf edir. Aha, məşqdən asılı sən isən. Yəni nə qədər məşq eləsən, o qədər öyrəşəcəksən. Mən belə bir sual vermək istədim, yəni tələbələr. Siz müəllimizin yolunu davam etdirmək istəyirsiniz, yoxsa yox? Əlbəttə ki, bəli. Bax, bu yaşacan gəlib və neçə illərdə artıq böyük bir musiqi belə dəstə xətti var. Sizdə necə? Əlbəttə ki, bəli. Mən istərdim ki, müəllim kimi sənətkar olum. Aha. Həvət mən, biz, bax, bu qrupa ilə bir yerdə hər hansı bir dövlət tədbirlərində iştirak edirsiniz, yoxsa yox? Bəli, biz bir neçə il bizi, bir iki il, üç il bizi Novruz bayramında tədbirlərə çağırılıblar, dövlət tədbirlərində olublar. Uşaqların özlərini də necə deyirlər, çox xoş gəlib, gəlib görürlər ki, böyük xalq artistləri iştirak edib orada. Bəs necə olur, bax, mənim maraqlıdır, onlar bu yeniyyətmə yaşında o məsuliyyətin altından çıxa bilirlər, yoxsa yox? Çıxıblar, şükür Allah. Yəni ki, bu kollektivi gəlib görüb bəyəniblər, sağ olsunlar təqdim ediblər ki, yəni ki, siz də həmən bu, necə deyirlər, dövlət tədbirində bir dənə nömrə göstərin. Yəni, uşaqlar gedib iştirak ediblər. Aha, çox yaxşı. Evet, mən sonda deyərdiniz, hansı musiqi nömrəsini bizim üçün ifa edəcəksiniz? İnşallah, yəni mən özüm Azərbaycan rəqs ritimlərindən istifadə edib, bu uşaqlar üçün bir kompozisiya düzəldmişik. İnşallah, birazlar ifa edərlər, aha, Allah qorusa. Tamaşıçılarımıza təqdim edərik. Sonda hər birinizə təşəkkür edirəm. İnşallah nə vaxtsa, bax bu Şuşa Ritim qrupu ilə bir yerdə məhz Şuşada sizi mal kollektivi olaraq gəlib çəkərik. İnşallah, mənim böyük inşallah. Təşəkkür edirəm və sizi tamaşaçılara baş-başa bıraxıram. Çox sağ olun.
Bəli, keçid alırıq bugünkü buraxılışımızın sonuncu hissəsinə. Artıq Novruz bayramı günləri ərəfəsindəyik və hər birimizin evində, bax bu masamızın üzərində gördüyünüz kimi, bu xonça, şirniyyatlar və milli ornamentimiz olan buta şəkilli xonçalar var. Bəs görürsən, bu xonçalar necə hazırlanır? Bunu isə onun sahibəsindən soruşacağıq. Elə isə qarşılaq gənc istedadlı xanım Yekaterina. Buyur, Yekaterina. Hoş gəlmişsən Yekaterina stüdyomuza. Gəl sən əvvəlcə daha yaxından tanıyaq. Mən Salinko Yekaterina. 90-cı təvəllüdüm. Bir neçə yerlərdə oxumuşam, bir də işləmişəm. Haram qutarmışsan zəhmət olmasa deyərdin? Mən Neft Koleci qutarmışam, Neft Energetik Koleci. Sonra bir neçə yerlərdə işləmişəm. Həmçinin bildiyim qədər turizm sektorunda çalışmışsan. Bəli. Yaxşı, necə oldu? Bax, müxtəlif təhsilim var, amma belə bir gözəl əl işlərim var. Nə vaxtdan özündə kəşf eləmişsən, bax, bu istedadı? Anadan gəlməndən mənim papam rəsimdir. Rəsim çəkirdi, çox rəsim çəkirdi. Ona görə də məndə də o əl qəbiliyyətim var. Daha doğrusu, rənglərlə çox işləyirəm, yaxşı. Bildiyimə qədər sən əvvəlcədən çiçəklərdən başlamışsan, daha sonra alınıb deyə məsib keçmişsən belə-belə əl işləyirəm. Bəli, evdə otururam, işləyirəm arada bir ona görə. Ondan sonra keçmişəm, bir neçə yerlərdə işləmişəm, sonra keçdim öz fəalimə. Aha, onu qeyd edəyim ki, Yekaterina rus dilli olduğu üçün mən ona çox sual verib, onu yormaq istəməyəcəm. Kadr arxasında kifayət qədər məlumat əldə etmişəm və sənin haqqında artıq məlumatlayam. Bunları lazım olsa mən gənclərimizə çatdıracam. Gəlir, keçid alaq sənin əl işlərinə. Bax, hər Novruz bayramı ərəfəsindəyik və qarşıdan Novruz bayramı gəlir. Novruz xonçası necə hazırlanır, bunu necə hazırlayırsan? Eləyə bilərsiniz. Aha, yəni bu buta şəkilli milli ornamentin səbəti alırsan, daha sonra... Parçanı silikondan vururam. Aha, toxuyursan parçanı ola. Bəli, drapirovka deyirlər onu. Vururam. Sonra götürürəm belə... Göstərərdim bir belə bir şeyləri. Burada şirniyyatlardır yoxsa? Şirniyyat. Çərəzlərdir. Çərəzlərdir. Belə aça bilərik, qoya bilərik. Gə belə qoyum ki, şəhər olsun. Aha, fıstıq, toz, fındıq, müxtəlif şərəzlərdir burada. Fıstıq, üzümdür. Bunların qablarını da hazır şəkildə alırsan, yoxsa özün toxuyursan? Yox, bunları hazır. Hazır alırsan? Bəli, hazırdır. Bax, belə bir şəkildə qoya bilərik. Gəlmədə sənə kömək eləyim. Bu şirniyyatları da düzəl. Bəli, şirniyyatları düzəl, biraz dekor verək. Aha, məsafələr aralamalıdır yəqin ki. Aha. Burada belə... Bir tərəfini dolduraq, burada bir tərəfini səməniyyə yer saxlayırıq, o da onun üçün. Atıq neçə vaxtı bax bu Novruz xonçasını yemaya başlamışsan? Haradasa öz fəaliyyətimi göstərəm, haradasa 6-7 var. 6-7 ildə artıq xonçalar, yəqin ki, müxtəlif bəli, prostat kameralara çıxmamışam ona görə. Sonra... Yer saxladın səmənimiz üçün. Və ora boşluğu doldurmaq üçün. Sonra biz nə edirik? Səməni gördünüz. Doğruyuruq səmənini. Bəli, götürürük. Qabını kəsirik. Və mini belədiyə xonçamız hazırdır. Bəli, ev xonçamız hazırdır. Aha, bura müxtəlif yəqin şirniyyatlar da qatmaq olar da. Paxlava, şəkər bura. Bəli, paxlava, şəkər bura. Aha, və hazırdır, baxardız. Ümumiyyətlə, sənə sifarişlər çox olur bu barədə, əyləşərdə zəhmət olmasan. Sifarişlər, yəni Novruz xonçası istər digər sifariş olur. Olur, olur. Mən bildiyimə görə kadraxasına söhbət etdiyi, dedin ki, əvvəlcə mən özüm üçün hazırladım, sonra qonşular, qohumlar, hamısı birdən birə sənin üstündə gəldi ki, bax, hazırla bunun üçün. Görürsünüzdə, yəqin ki, Yekaterina bu istedadından artıq məvacib əldə, yəni qazanc əldə etmək üçün də istifadə edir. Baxmayaraq ki, digər sahələrdə də aksivdir, həm turizm sahəsində, həm ixtisası Bakı Neft Kolejində təhsilləmişsin. Amma bununla bərabər öz istedadından da məhz qazanc vasitəsi kimi istifadə edə bilir. Və mən burada bir qutu görürəm, mücrü. İstərdim onunla da tanış eləyərdim gənclərimizi. Başa salardım bunu necə hazırlayırsan. Bu bir neçə dənə konfetti, kukladır. Burada da hədiyə qoya bilərsiniz. Aha, müxtəlif hədiyə qoyub. Bir də bunu üstünə. Mücrünü. Bəli. Aha, orada mən müxtəlif rəngləyətlər görürəm. Bunlardan nə üçün istifadə olunur? Bu, sadəcə aksesuar kimi bağlamaq belə eləyə bilərik.
bantik kimi. Aha, burada bir bağlayardım bize hediye kimi göstererdim. Ümumiyyətlə, bunlara qiyməti özün müəyyənləşdirirsən də, nə qədər qoyursan, bax bunlara qiymət, hamıya maraqlı olar. Baxır... Hədiyənin özünə, aha. Bəli. Məsələn, bax, bu Novruz xonçası neçə başa gəlir, sifariş olsa? Deyirəm, baxır nə qədər orada şeylər olur, istifadə eləmsən. İstifadə olur. Belə çox olur, bu balacadır ona. Nə qədər vaxt sərf edirsən, bax, belə hədiyələri, yəni xüsusi bir günlər ayırırsan ki, bunları hazırlayırsan, yoxsa sifarişdən sifarişə? Sifarişə, çünki var gedmək, alınmanı, gətirməyini, sonra eləməyini. Yəqin, asan tapılan, sadəcə atılmaq lazımdır. Onu eləmək üçün 30 saniyə mənə bəs eləyir. Aha, bu hazırlamaq üçün, burada da gördük, yəni tez bir zamanda hazırladın. Yəni, bax, belə istənilən xüsusi günlərdə öz sevdiklərinizə, ümumiyyətlə, valideynlərinizə, bax, belə hədiyələr verə bilərsiniz. Mən ona deyim ki, hədiyənin böyük-kiçiyi olmur. Hərə öz cibinə uyğun şəkildə əyləşədən hədiyə verə bilər. Yəkəsində, başqa boş vaxtlarında nə ilə məşğul olursan? Yəni, bunlar sənin hobbin kimidir? Bəli, bir də şeylər axtarım, fikirlər şirəm, tapıram. İzeyalar, yeni-yeniyalar tapıram, bəli. Yəkəsində, bildiyimiz qədər sənin bunlardan başqa da əlişlərin var və hal-hazırda sənin o əlişlərindən ibarət bir fotokollaja baxacaq. Yəkəsində, sənə təşəkkür edirəm, gəldin, bax, belə mini xonça və hədiyələrlə biz necə hazırlanın, onlara tanış elədin. Sonda isə gənclərimizə onu demək istəyərdim ki, bax, dəfələrlə vurgulamışıq ki, əgər sizin xüsusi istedadınız varsa, bizə müraciət edə bilərsiniz və biz hər zaman sizi bu studiyada sizin gördüyünüz işləri işıqlandırmağa hazırıq. Əgər verişimizə baxa bilməmsinizsə, təkrarına YouTube kanalımızdan baxa bilərsiniz və Facebook səhifəmizə irad və təkliflərinizi bildirə bilərsiniz. Bugünlük isə bu qədər. Hələlik.